Növbəti Şeyfer dükkanının açılışı oldu. Azərbaycanda artıq bir neçə ildir fəaliyyət göstərən və özünü sübut etmiş Şeyfer bir Türkiyə markasıdır. Şeyfer'in şu an 19 ülkədə mağazası var, Azərbaycanla bərabər, amma ən böyük mağazası Azərbaycanda şu anda açılışını yapmış olduğumuz mağaza. Məhsul müxtəlifliyi ilə seçilən mağazada istənilən zövqdə yemək, çay, eyni zamanda elegant çəngəl, qaşıq, bıçaq dəstləri, qazan tavalar, müxtəlif mətbəx alətləri göz oxşuyur. Burada yüksək keyfiyyətli və geniş çeşiddə yataq dəstləri, süfrələr, ev aksesuarları tapmaq mümkündür. Bütün xanımları bu məkanda görməyimizə çox-çox şad olarım. Mən də bir qız anası olduğuna görə ceyiz almalıyam. Elə bax, çox sağ ol ki, mənə bura dəvət edilər. Məşhur tavadanlıqları satılan premium brend olan Şeyfer mağazasını açılış münasibətilə təbrik edirəm. Bir çox evlərdə dəyişiklik etmək istəyən xanımlar da ala bilər buradan. Artıq sizin də evinizdə Şeyfer Azərbaycanda bir əşya olmalıdır. Çünki bu məkan gözəllik saçır. Hətta onu da nəzərinizə çatdıraq ki, yeni evlənən cehiz yığan gəlinlər üçün də Şeyfer yeni kolleksiyalarını da təqdim edir. Çeyiz setlərində özəl kampaniyalarımız var. Çeyiz setleri tüm ürün gruplarını bir arada bulduğumuz yemek takımı, çatal bıçak takımları, tencere setleri ürünleri toplu satın aldığınızda özel indirimler uyguluyoruz. Bunun haricinde tek ürünlerde de yine özel indirimlerimiz olacak. Açılış ve ilerleyen bir ay süresince. Fərqliyilə seçilən Şeyfer'la siz de hayatınıza renk katın. Şeyfer'in diğer markalardan farkı en önemlisi hizmet. Biz satış öncesinden çok satış sonrası hizmet veriyoruz. Bunların da en önemlisi biz garanti ve serviste kalp kırmamak istiyoruz. Kırılan Şeyfer'in parçaları olsun. Sizler getirin bize, biz değiştiririz. Kimin kırdığı önemli değil. Çocuğumuz kırsın, kendiniz kırın. Yeter ki kalp kırılmasın, getirin bize, biz onu değiştiririz. Her zaman da bunun bir süresi yok. Yani bir yıl, iki yıl gibisinden bir süresi yok. Servislerimiz de her zaman kendi üretimimiz olduğu için o parçaları yerine getiririz.